İlk rəsmi müsahibəmizi verdiyimiz üçün şadıq. Mən John, mən Edward. Biz birlikdə Jedward'ıq. Azərbaycanda, Bakıda olduğumuz üçün çox həyəcanlıyıq. Təyyarədən indi enmişik. Bakıda Eurovision səhnəsində çıxış edəcəyimiz üçün də çox həyəcanlıyıq. Alov qəsrini gördükdə heyrətləndim. Biz əkizlərik. Joan'dan Jane'i, Edward'dan Amy'i birləşdirərək Jedward yaratmışıq. Bu il İrlandiyanı Waterline mahnısı ilə Eurovision'da təmsil edirik. Azərbaycanın Jedward'a səs verməsini istəyirik. Siz kimə səs verəcəksiniz? Jedward'a. Mən Azər, o Baycan. Biz birlikdə Azərbaycanıq. Azərbaycan. Let me talk to you. If I was your boyfriend, I'd never let you go. Keep you on my arm, girl. You'd never be alone.